1833-cü ilin 12 noyabrında rus bəstəkarı Aleksandr Borodin dünyaya gəlib. Onun ən məşhur əsəri musiqidə milli qəhrəman eposunun nümunəsi sayılan Knyaz İqor operasıdır. Borodin rus klassik simfoniyalarının yaradıcılarından biridir. Bu 1929-cu ilin bugünü aktrisa Grace Kelly dünyaya gəlib. O, Qətl üçün Emmy yığın, Arxa pəncərə, Oğrunu tutmalı filmlərində yadda qalan obrazlar yaradıb. Aktrisa cəmi 11 filmdə çəkilib. Grace Kelly Kənd Qızı filmində yaratdığı obraza görə Oscar mükafatına layiq görülüb. O, həmçinin 2 dəfə Qızıl Globus mükafatını qazanıb. 1959-cu ildə Monako knyazı 3-cü Renye ilə evləndikdən sonra aktrisa kino fəaliyyətinə son qoyub. Üçüncü ilin 12 noyabrında BMT Təhlükəsizlik Şurası Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı 884 sayılı qətnamə qəbul edib. Sənəd Ermənistan Silahlı Qüvvələrinin hücumları ilə bağlı Azərbaycan rəhbərliyinin BMT-yə müraciətindən sonra qəbul edilib. Bu, Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının sayca 4-cü qətnaməsi idi. Sənəddə Erməni Silahlı Qüvvələrinin işğal olunmuş bütün ərazilərdən çıxması tələb edilirdi. Lakin bu sənəddə də İşğala son qoymaq üçün praktik mexanizm yer almamışdı. Bu ilin bugünü Azərbaycan Respublikası Konstitusiyasının qəbul olması haqqında ümumxalq səs verməsi keçirilib. Səs vermədə iştirak edən seçicilərin 92%-i Konstitusiya layihəsini dəstəkləyib. 5 bölmədən, 12 fəsildən və 158 maddədən ibarət yeni Konstitusiya 1995-ci il noyabrın 27-sində qüvvəyə minib. 1996-cı ilin 6 fevralında Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə noyabrın 12-si Konstitusiya günü elan edilib. Konstitusiyaya ilk əlavə və dəyişiklik 24 avqust 2002-ci ildə, son əlavə və dəyişikliklər isə 18 mart 2009-cu ildə referendum yolu ilə olunub. Bu 1997-ci ilin 12 noyabrında Azərbaycanın xarici neft şirkətləri ilə imzaladığı əsrin müqaviləsi çərçivəsində Çıraq yatağında ilk neft hasil olunur. Çıraq platforması Bakıdan 120 km şərqdə, Xəzər dənizində yerləşən dəniz hasilat, qazma və yaşayış platformasıdır. Bu neft yatağında həm hasilat, həm də neft çıxarılmasını artırmaq üçün laya suvuran suvurma quyuları var. Bu 1996-cı ilin bugünü Qazaxıstan və Hindistana məxsus təyyarələr toqquşaraq qəzaya uğrayıb. Qazaxıstana məxsus İL-76 TD təyyarəsi Çimkənddən Hindistanın paytaxtı Dehliyə uçurdu. 10 ekipaj üzvündən başqa göyərtədə 27 sərnişin var idi. Dehlidən isə Boeing 747 təyyarəsi Səudiyyə Ərəbistanının Ciddə şəhərinə istiqamət götürüb. Göyərtədə 321 sərnişin var idi. Onların əksəriyyəti Ərəbistana işləməyə gedən hindlilər idi. İL-76 anidən aşağı enərək Boeing ilə eyni hündürlükdə uçmağa başlayıb. Dehlidən 75 km aralıda 500 km/saat sürətlə hərəkət edən təyyarələr bir-birinə çırpılıb. Nəticədə hər iki təyyarədə olan sərnişin və ekipaj üzvlərinin hamısı həyatını itirib. Xilas edicilər heç bir cəsədin kimliyini müəyyənləşdirə bilməyib. İnsidentə görə günahkar Qazaxıstanlı pilot hesab edilir.